Şəfiqə Nağıyevanın oğlu danışdı. Məlumata keçməmişdən öncə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Tanınmış vəkil Şəfiqə Nağıyeva qəza keçirib. Bakuex xəbər verir ki, ötən gün axşam məclislərdən birindən çıxan vəkil yol keçmək istəyərkən onu avtomobil vurub. Şəfiqə Nağıyeva ilə əlaqə saxlayıb, səhhəti ilə maraqlanmaq istədik. Oğlu Samir bəy Bakuex açıqlamasında anasının səhhətinin yaxşı olduğunu deyib. Bildiyimiz kimi ötən gün anam bədbaxt hadisə ilə üzləşib. Qəza zamanı anam xəsarət aldığı üçün onu təcili olaraq xəstəxanaya çatdırıblar. Daha sonra xəstəxanadan evə buraxılıb. Səhhəti yaxşıdır. Hadisənin necə baş verdiyi haqqında dəqiq nəsa deyə bilmərəm, çünki həmin vaxt orada olmamışam. Xatırladaq ki, Şəfiqə Nağıyevanın qəzaya düşməsi ilə bağlı ilk məlumatı Show News Instagram səhifəsi yayıb.